Salam, Misiya TV-nin efirindəyik. 19 noyabr bu saat olan xəbər buraxılışını təqdim edirik. Rusiya Prezidenti Vladimir Putin Ermənistanla Azərbaycan arasında nəqliyyat dəhlizinin açılması barədə danışıb. Vladimir Putin dövlətlər arası komissiyanın hazırda nəqliyyat məsələləri üzərində işlədiyini bildirib. Rusiya diplomatiyasının Ermənistanla Azərbaycan arasında həyati əhəmiyyətli nəqliyyat dəhlizlərinin açılması məsələsində rolu artır. Bunu Rusiya Prezidenti Vladimir Putin ölkənin Xarici İşlər Nazirliyində keçirilmiş geniş tərkibli kollegiya iclasında çıxışı zamanı bəyan edib. O, bu və digər problemlərin həlli məqsədi ilə baş nazir müavinləri səviyyəsində dövlətlər arası komissiyanın yaradıldığını diqqətə çağırıb. Rusiyanın dövlət başçısı komissiyanın hazırda işlədiyini və bu istiqamətdə müəyyən perspektivlərin olduğunu bildirib. Qeyd edək ki, bu açıqlaması ilə Rusiya prezidenti faktiki olaraq Zəngəzur dəhlizi məsələsinə də münasibət bildirib. O, Azərbaycanın Zəngəzur ərazisindən dəhliz deyil, sadəcə yol veriləcəyi ilə bağlı Ermənistan ictimaiyyətində dolaşan iddiaların üzərindən xətt çəkib. Erməni mayorlar Zəngəzurdakı döyüşü buraxılıb. Qadağa yeni təyin olunmuş Müdafiə Naziri Suren Papikyanın əmri ilə tətbiq edilir. Bir neçə gün əvvəl Zəngəzurda Azərbaycan və Ermənistan hərbiçiləri arasında baş verən insident zamanı qarşı tərəfin mayor rütbəli şəxslərinə döyüş mövqələrinə, qaynar nöqtələrə qalxmağa icazə verilməyib. Bu barədə məlumatı Hraparak qəzeti yayıb. Nəşir yazır ki, bu məlumatı iki müxtəlif vəzifədə olan hərbiçilər də təsdiqləyib. Onların sözlərinə görə, Müdafiə Nazirliyinin xüsusi təyinatlı alayının zabitləri, eləcə də xarici kəşfiyyatçılar döyüş əməliyyatlarının ən həll edici məqamında mövqələrə qalxmağa cəhd edərkən onlara qadağa qoyublar. Bildirilib ki, bu, yeni təyin olunmuş Müdafiə Naziri Suren Papikyanın əmridir və o qeyd edib ki, vəzifəsi mayordan yüksək olan döyüş mövqələrinin buraxılmasın. Həmçinin məlumatda qeyd olunub ki, hökumət Ermənistanda yerləşən 102-ci hərbi bazanın dəstəyindən də imtina edib və Zəngəzurda hərbi bazanın 2-ci korpusunun komandiri erməni əskərlərinə dəstək vermək istəyəndə ona da icazə verilməyib. Ermənistanın Müdafiə Nazirliyi isə yüksək rütbəli zabitlərin mövqələrə buraxılmaması ilə bağlı yayılan bu məlumatları təkzib edib. İsrailin baş naziri Naftali Bennett Türkiyə prezidenti Recep Tayyip Erdoğanla telefonla danışıb. İki ölkə lideri arasındakı telefon danışığının 2013-cü ildən bəri ilk dəfə baş tutduğu bildirilib. Türkiyə prezidenti Recep Tayyip Erdoğan ilə İsrailin baş naziri Naftali Bennett arasında telefon danışığı olub. İki ölkə lideri arasındakı telefon söhbətinin 2013-cü ildən bəri ilk dəfə baş tutduğu bildirilib. Söhbət zamanı iki tərəfli münasibətlər, eləcə də regional məsələlər ətrafında fikir mübadiləsi aparılıb. Amerika Birləşmiş Ştatları Gürcüstan hakimiyyətinə keçmiş prezident Mikhail Saakashvili ilə bağlı çağırış edib. Rəsmi Vaşinqton Saakashvili ətrafında baş verən hadisələri yaxından izlədiyini bəyan edib. Amerika Birləşmiş Ştatlarının Dövlət Departamenti Gürcüstanın keçmiş prezidenti Mikhail Saakashvili ilə bağlı ölkə rəhbərliyinə çağırış edib. Dövlət Departamenti Gürcüstanın hakimiyyətini 3-cü prezidentə ləyaqətlə və ədalətli şəkildə davranmağa və ombudsmanın tövsiyələrinə əməl etməyə çağırıb. Bildirilir ki, Amerika Birləşmiş Ştatları Mikhail Saakashvilinin oktyabrın 1 həbsdən bu yana ona qarşı münasibəti diqqətlə izləyir. Amerika Birləşmiş Ştatları Dövlət Departamenti həmçinin Gürcüstan hakimiyyətini Saakashvilinin ədalətli məhkəmə hüququna hörmət etməyə və onun cinayət işi üzrə məhkəmə iclasında iştirakını təmin etməyə çağırıb. Amerika Birləşmiş Ştatları İrana qarşı yeni sanksiyalar tətbiq edib. Yeni qərarla 6 İran vətəndaşı və bir şirkətin adı qara siyahıya salınıb. Amerika Birləşmiş Ştatları İrana qarşı yeni sanksiyalar tətbiq edib. Bu barədə Birləşmiş Ştatların Maliyyə Nazirliyindən məlumat verilib. Məlumata görə 6 İran vətəndaşı və bir şirkətin adı qara siyahıya salınıb. Onlar 2020-ci ildə Amerika Birləşmiş Ştatlarında keçirilən prezident seçkilərinin nəticələrinə təsir etməyə cəhddə ittiham edilib. Bu saat olan xəbər buraxılışını təqdim etdik. Studiyada mən Sevinç Hüseynova idi. Sağ olun, görüşənədək.